Azərbaycan Hərbi Prokurorluğunda vətən müharibəsi iştirakçıları, o cümlədən qazilərlə keçirilən görüşdə əvvəlcə ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda edən şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edildi. Tədbiri açıq elan edən hərbi prokuror Xanlar Vəliyev bildirdi ki, 44 günlük vətən müharibəsində qazanılan qələbə Azərbaycan dövlətinin qüdrətini, xalqımızın isə yenilməz ruhunu bütün dünyaya nümayiş etdirdi. Tariximizə qızıl hərflərlə yazılan 2020-ci il yaddaşları torpaqlarımızın işğaldan azad edilməsi və ərazi bütövlüyümüzün bərpası kimi həkk olundu. Çünki Azərbaycan silahlı qüvvələri 21-ci əsrdə bütün dünya üçün nümunə ola biləcək və heç kimin gözləmədiyi, heç kimin aklına belə gəlmədiyi bir müharibə apardı. Şuşa kimi bir şəhəri, mən uşaq vaxtı orada bir il oxumuşam və bilirəm ki, Şuşa hansı coğrafi mövqedədir, yəni təkcə yazılardan, oxumaqdan yox, gözümlə görmüşəm. Onu da bilirəm ki, cıdır düzünə çıxmaq üçün ancaq gərək alpinist olasan, yəni aşağıdan. Bu şəhəri yüngül atıcı silahlar və bıçaqla, bakırlar demişkən, qəməklə alasan, özdə nə İskəndər Emin qabağında. Bu görünməmiş şeydir. Bu əslində bir belə möcüzədir. Bu möcüzəni siz elədiniz. Ehtiyatda olan polkovnik Abdullah Qurbani isə bildirdi ki, bugün hər birimiz vətən oğulları ilə qürur duyuruq. Bilirsiniz, bu günləri hər birimiz Azərbaycanın bu müharibəsində qazanılan uğurdan, qələbədən böyük ruh yüksəkliyi keçiririk. Bu qələbə xalqımızın birliyinin, həmrəyliyinin qələbəsidir. Bu qələbə Azərbaycan dövlətinin gücünün, qüdrətin qələbəsidir. Vətən müharibəsinin günlərindən döyüşlərdə yaxından iştirak edən polkovnik leytenant Rəşad Nadirov müharibə iştirakçılarına göstərilən diqqətdən məmnunluğunu ifadə etdi. Bugün hərbiçiləri qiymətləndirirlər, qazilərimizi döyüşdə iştirak edən zabitləri, qəhrəmanları qiymətləndirirlər, çox sağ olsunlar. Bütün ölkə rəhbərliyi, bizim rəhbərliyin özü də hər zaman dövlətimizdən gördüyümüz qayğını daha da artmasını hiss edirik. Bu bizə qürur verir. Və bu deməkdir ki, Azərbaycanın gələcək nəsli də hərb peşəsində daha da inkişaf eləməlidir. Və necə ki, vətənimiz, torpağımız və rəhbərlik bizə dəyər verir. Eləcə də bu xalqın gəncləri bu ölkənin uğruna, bu torpağın uğruna daim onun keşiyində durmağa hazır olmalıdır. Daxili İşlər Nazirliyinin daxili qoşunlarının xüsusi təyinatlı döyüşçüsü kapitan Nurlan Məmmədov isə bildirdi ki, qazanılan qələbə şəhidlərimizin canı, qanı bahasına başa gəldi. Bu rayonların azad olunmasında hər birimiz cəsarətlə, şücaətlə döyüşdük və torpaqlarımızı düşmən işğalından azad etdik. Bu tək xüsusi təyinatlı hərbi qulluqçuların şücaəti deyil, bütün xalqımızın, bütün dövlətimizin şücaətidir, qəhrəmanlığıdır. Sonda hərbi prokuror Xanlar Vəliyev vətən müharibəsi iştirakçıları və qazilərlə xatirə şəkli çəkdirdi.